Ermənistanın təxribatı nəticəsində Azərbaycan ordusunun şəhid olan baş leytenantı Mahmudov Rəşad Rəşid oğlu onun nəşi doğulduğu Bilasvar rayonunun aşağı Cürəli kəndinə gətirilib. Reportun Muğam bürosu xəbər verir ki, hazırda şəhidə evində vida mərasimi keçirilir. Mərasimdə rayon icra hakimiyyətinin rəsmiləri Müdafiə Nazirliyinin nümayəndələri və yerli sakinlər iştirak edir. Vida mərasimindən sonra şəhid kənd qəbristanlığında dəfn ediləcək. Allah rəhmət eləsin.